Ermənistan Başnaziri Nikol Paşinyanın Fransa 24 kanalına müsahibəsində Rusiyaya qarşı səsləndirdiyi fikirlər, xüsusilə ölkəsinin KTMT-də fəaliyyətinin dondurulması haqqında dedikləri Moskva-Ervan xəttində gərginliyi yüksək həddə çatdırıb. Artıq Rusiyadan rəsmi və ekspertlər səviyyəsində Ermənistana sərt xəbərdarlıqlar edilir. Qeyd edək ki, ermənipərəst mövqeyi ilə tanınan Rusiya Dövlət Dumasının MDB işləri üzrə komitə rəhbərinin birinci müavini deputat Konstantin Zatulinin xəbərdarlığı xüsusilə diqqət çəkib. Belə ki, Zatulin bir neçə gün öncə Rusiya mediasının müsahibəsində açıq şəkildə Ermənistanın ilhaq edilməsi ssenarisindən bəhs edib. Onun fikrincə, Paşinyan KTMT-də iştirakı dondurmaqla Ermənistanın təşkilatdan çıxmasını planlaşdırır. O deyib ki, Paşinyanın dediklərini anlamaq çətin deyil, o qərbə doğru tələsir. Ermənistan son vaxtlar nə KTMT təlimlərində, nə də KTMT formatında keçirilən görüşlərdə iştirak etmir. Yəqin onun bu bəyanatından sonra KTMT Parlament Assambleyasında sərtləşmə xətti seçiləcək. Yəni hələ də müəyyən səviyyədə qalan əlaqələr kəsiləcək. Lakin Paşinyan indi bu mərhələdə dayanacaq, təşkilatdan rəsmi şəkildə çıxmayacaq və anti-Rusiya əhval ruhiyyəsinin intensivliyinin daha da yüksəlməsinə qədər gözləyəcək. Bundan sonra növbəti addımlar atılacaq. Həmçinin Zatulin Gümrüdəki 102-ci Rusiya hərbi bazasını çıxarmaq barədə də fikir bildirib. Gümrüdəki baza KTMT-yə üzvlüklə birbaşa bağlı deyil. Gümrü bir vaxtlar Aleksandropol adlanan şəhər idi. Orada şöhrət təpəsi var. Bu təpədə Rus və erməni hərbçiləri dəfn olunub. Mən Paşinyanın Gümrüdəki bazadan tamamilə xilas olmaq istəyəcəyini istisna etmirəm, deyə əlavə edib. Zatulinin Gümrünün vaxtilə Aleksandropol şəhəri olması haqqında dediyi fikirlər isə Ermənistanda birmənalı qarşılanmayıb. Ermənistan mediası yazır ki, bu Rusiyanın Ermənistana 102-ci hərbi bazanı çıxarmaq istəyəcəyi təqdirdə Gümrünü ilhaq etmək xəbərdarlığıdır. Erməni şərhçi Tevos Arkaşyan da Zatulinin dediklərinin Ermənistanın suveren ərazilərinin, misal üçün Gümrünün Rusiya tərəfindən mümkün ilhaqına eyham vurmaq olduğunu bildirib.